İsmailı'da bədbəxt hadisə baş verdi. Yenicə doğuş keçirən ana bir gün sonra həyatını itirdi. Bu xəbər barədə irəliyən dəqiqələrdə daha ətraflı məlumat verəcəyik. Hər vaxtınız xeyir olsun, dəyərli izləyicilərimiz. Növbəti xəbər buraxılışı ilə studiyada Səbinə Qafarovadır. Başlayaq anonslardan. Tehrandakı səfirliyimizə terror hücumu ilə bağlı cinayət işi müzakirə olundu. Baş prokuror Kəmran Əliyev İranlı həmkarı ilə görüş keçirdi. Fransa səriştəsi siyasəti ilə özünü ifşa edir. Agentura şəbəkəsinin ifşasından sonra Macron istifaya getməlidir. Bakıda qeyri-adi hadisə. Səmada görünən və mənşəyi bəlli olmayan işıqlar sakinlərdə təşviş yarattı. İndi isə daha ətraflı. Baş prokuror Kəmran Əliyev ilə İranlı həmkarı arasında video formatda geniş tərkibli görüş keçirilib. Bu barədə baş prokurorluqdan məlumat verilib. Qeyd olunub ki, görüşdə Azərbaycanın Tehrandakı səfirliyinə bu ilin yanvarın 27-sində edilən terror hücumu ilə bağlı cinayət işi üzrə məhkəmə baxışının keçirilməsi, yekun qərarın qəbulunun sürətləndirilməsi və hüquqi əməkdaşlıq mexanizmləri müzakirə olunub. Bundan başqa, görüş zamanı ölkələrimizin prokurorluq orqanları arasında hüquqi əməkdaşlıq sayəsində qarşılıqlı maraq doğuran digər məsələlər üzrə fikir mübadiləsi aparılıb. Görüşdə həmçinin ölkəmizin İrandakı fövqəladə və səlahiyyətli səfiri Əli Əlizadə və İranın Azərbaycandakı fövqəladə və səlahiyyətli səfiri Seyid Abbas Musavi də iştirak edib. Emmanuel Macronun adının Fransa tarixinə uğursuzluq gətirən prezident kimi düşəcəyi şübhəsizdir. Onun hakimiyyətə gəlməsi ilə ölkənin qaynar qazana dönməsi bir oldu. Səriştəsizlik, yarıtmaz siyasət Fransa kimi bir dövləti çətin vəziyyətə saldı. Üstəlik son günlər ərzində Azərbaycan ardınca isə Burkina Faso'da bu ölkənin agentura şəbəkəsinin ifşası Macrona istifadan başqa bir seçim buraxmayıb. Fransa xüsusi xidmət orqanları növbəti dəfə Qərbi Afrikada uğursuzluğa düçar olub. Burkina Faso dövlətində Fransanın kəşfiyyat fəaliyyəti üzə çıxıb, casus şəbəkəsi ifşa edilib. Belə ki, Fransa Xarici Kəşfiyyat İdarəsinin diplomatik pasporta malik 4 əməkdaşı Burkina Faso hakimiyyəti tərəfindən casusluq ittihamı ilə saxlanılıb və onların ölkədəki fəaliyyəti ilə bağlı təhqiqata başlanılıb. Bununla da Macronun bu bölgədə siyasi sabitliyi pozmaq niyyəti puç olub. Bu hadisə bir daha onu göstərir ki, Macron hökuməti əslində bütün dünyada geniş cəsus şəbəkəsi formalaşdırmağına məşğul olub. O, bu fəaliyyəti ilə dünyanın ayrı-ayrı nöqtələrində əslində təhlükəsizlik üçün ciddi təhdidlər yaradıb. Həmin ölkələrdə sabitliyin pozulması, səfərbər olunmuş cəmiyyətin dağıdılması, vətəndaş həmrəyliyinin aradan qaldırılması, dövlət və hakimiyyət ilə xalq arasında uçurumun formalaşması üçün milyardlarla dollar vəsait və milyardlarla avro vəsait xərcləyib. Amma nəticə isə sıfıra bərabərdir. İndi Fransa dövləti, onun ali siyasi rəhbərliyi doğrudan da dünyada rüsvay olub və mən ilə gəlir ki, özünə hörmət edən dövlətlərdə belə vəziyyətdə ölkə başçısı istifaya gedir. Təəssüf ki, Fransa tərəfdaşlıq etdiyi ölkələrlə əlaqələrinin inkişafına dəstək olmaqdansa, müstəmləkəçilik siyasəti yürüdür, hətta həmin ölkələrin daxili işlərinə qarışmağa çalışır. Son məlumatlara görə, diplomatik missiyanın artıq normal fəaliyyət göstərə bilməyəcəyi əsas göstərilərək, Fransa Nigerdəki səfirliyini bağlamaq niyyətindədir. Beləliklə, Fransanın neokolonial siyasəti ölkələrə müdaxilə cəhdi artıq hər bir cəbhədə fiasko ilə nəticələnir. Emmanuel Macron prezident seçiləndən bu yana Fransa heç bir sahədə uğur qazana bilmir. İqtisadi problemləri həll edəcəyini vəd etmişdi, amma iqtisadi problemlərini də Fransa həll edə bilməyib. Xarici siyasət təhlükəsizlik siyasətində çox böyük uğursuzluqlara düçar oldu. Afrika ölkələrini bir-bir itirdi Fransa. Halbuki uzun 10 illiklər, bəlkə də 100 illik ərzində Afrika ölkələrini özünü müstəmləkəsi sayırdı. Oranın enerji resurslarını belə deyə xortumluyurdu. Amma Nigerdə baş verən, digər ölkələrdə baş verən hakimiyyət dəyişiklikləri Fransanın Afrikadakı təsir imkanlarını da azaltdı, heçə endirdi. Və Fransa bu ölkələri tərk etməyə məcburiyyətində qaldı. Buna baxmayaraq, kəşfiyyat strukturlarının fəaliyyətini tənzimləməyə çalışsa da, onlar da ifşa olundular, elə həmin o Afrika ölkələrində.
Artıq Fransanın çirkin plan və niyyətləri, dağıdıcı mövqeyi bütün dünyada ifşa olunur. Rəsmi Paris anlamalıdır ki, onun müxtəlif ölkələrdə casusluq fəaliyyəti diplomatik gərginliyin yaranmasına, diplomatik münasibətlərin gərginləşməsinə yol açır. Artıq Fransa kolonializmindən əziyyət çəkən xalqlar da azad, müstəqil yaşamaq uğrunda mübarizəyə başlayıb. Makronun ard-arda uğursuzluqları isə şübhəsiz ki, onu Fransanın ən bacarıqsız lideri kimi tarixin yaddaşına yazır. Rusiyanın taxıl sazişinin müddətini uzatmamasından sonra hər kəs dünyanın yeni bir problemlə, ərzaq qıtlığı ilə üz-üzə qalacağını fikirləşirdi. Lakin həmin vaxtdan artıq 4 ay keçib. Gözləntilər isə özünü doğrultmadı. Ukrayna Prezident Ofisinin müşaviri Mikhail Podolyak da elə bu barədə danışıb. Qeyd edib ki, ölkəsi Rusiyanın Qara dənizdəki hərbi hədəflərini məhv etdikdən sonra bu mümkün olub. Ukrayna Rusiyanın sazişindən imtina etməsinə baxmayaraq, taxılını Qara dəniz vasitəsilə dünya bazarına çıxışını yenidən bərpa edib. Prezident ofisinin müşaviri Mikhailo Podolyak bildirib ki, bu Ukraynanın Rusiyanın Qara dənizdə olan hərbi hədəflərini məhv etdikdən sonra mümkün olub. Ukraynanın cənub sahilindən taxıl dəhlizi işini bərpa edib. Rusiya ilə heç bir razılaşma olmadan son 4 ayda artıq 8 milyon tondan çox yük daşınıb. Bununla Kırımın alınmaz qalı olması barədə hekayənin də doğru olmadığı ortaya çıxdı. Biz il boyu Kırımda bütün hərbi və transit dəhlizlərə, logistika mərkəzlərinə və hərbi bazalara təsirli zərbələr endirdik. Bu Rusiya ilə müharibədə Ukraynanın strateji uğurudur. Bu həm də onu göstərir ki, Rusiya çoxlarının düşündüyü qədər güclü deyil. Dəhliz artıq 4 aydan çoxdur ki, səmərəli fəaliyyət göstərir. Bu, xarici bazarda məhsul satmaqda bizə fəal kömək edir. Dəhlizin mühafizəsi sualtı və yerüstü dronlardan təşkil olunub. Bu isə öz növbəsində bizə böyük bir donanmada müdafiə olunmaq, çox sayda gəmini məhv etmə imkanı verir. Qeyd edək ki, bu ilin yazında Rusiyanın imtinası ilə dayanan taxıl dəhlizi sazişinin əsası ötən ilin noyabrında İstanbulda Türkiyənin ev sahibliyi BMT Rusiya və Ukraynanın iştirakı ilə qoyulub. Rusiya ilə Ukrayna arasında Donetsk vilayətinin Marinka şəhəri uğrunda amansız döyüşlər gedir. Maraqlıdır ki, hər iki cəbhədə bir-birinə zid xəbərlər yer almaqdadır. Rusiya tərəfi şəhərin tamamilə ələ keçirildiyini desə də, Ukrayna Sergey Şoygunun dediklərini təkzib edib. Rusiya ordusu Donetsk yaxınlığında yerləşən Marinka şəhərini tamamilə ələ keçirib. Bu barədə Rusiyanın müdafiə naziri Sergey Şoygu ölkə prezidenti Vladimir Putinlə görüşündə bildirib. Lakin Ukrayna tərəfi Şoygunun dediklərini təkzib edib. Marinka uğrunda döyüşlər davam edir. Şəhərin tam ələ keçirilməsindən danışmaq düzgün deyil, deyə Tavrid Müdafiə Qüvvələrinin birgə mətbuat mərkəzinin spikeri polkovnik Aleksandr Ştupun deyib. Onun sözlərinə görə Marinka tamamilə dağıdılıb və xarabalığa çevrilib. Rusiya ordusu müharibə başlayandan bu kiçik şəhəri ələ keçirməyə çalışır. Qeyd edək ki, şəhər uğrunda fəal döyüşlər ötən ilin mart ayında başlayıb. 13,7 kvadrat kilometr ərazisi olan yaşayış məntəqəsində 2014-cü ilə qədər 10 minə yaxın əhali yaşayırdı. Lakin 10 aydır bombalanan şəhər hazırda yerlə yeksan olub. Buraxılışımıza davam edirik. Bakı səmasında qeyri-adi işıqların görünməsi sakinlərdə təşviş yaradıb. Bu barədə Baku WS-in qaynar xəttinə məlumat daxil olub. Müşfiq Abad qəsəbəsindən daha aydın görünən işıqlar bir qrup sakində narahatlıq yaradıb. Qeyd edək ki, Amerika Birləşmiş Ştatlarının SpaceX şirkətinin Starlink Pek internet sistemi aşağı yer orbitində çoxlu sayda kiçik cihazlar yerləşdirib. Bu, dünya üzrə istifadəçilərə internetə çıxışı təmin etmək üçün nəzərdə tutulub. 2019-cu ilin may ayından etibarən SpaceX orbitə 2000-dən çox Pek çıxarıb. İsmayıllıda bədbəxt hadisə baş verib, yenicə doğuş edən ana bir gün sonra həyatını itirib. Mərhumun ailəsi kimi günahkar hesab edir? İzləyək. Müzik
İsmail'a da ana doğuşdan sonra ölüb. Hadisə dekabrın 24-də baş verib. Sestra gəldi, dedi, nə səbirinə vurdu, halım istəşdi, bacı yetişin, dedi. Qarabağ qəsibəsində yaşayan Şuşa sakini 31 yaşlı Ülviyə Əhmədova doğuş sancıları ilə xəstəxanaya müraciət edib. Dekabrın 23-ü Qeysəriyə yolu ilə doğuş həyata keçirilib. Bir gün sonra, dekabrın 24-də günorta saatlarında ananın səhhətində problem yaranıb. Yaranan ciddi fəsadlar onun həyatına son qoyub. Ailə bu hadisədə həkimləri günahkar hesab edir. Nə iynəsi vurubdularsa mənim uşağım bir iyiliyindən öldürür, ölübdür. Bir sutkadan sonra mənim uşağım ölür. Axşam məndən danışdı, ay bacı, hər şey yaxşıdır, yaxşıyam, heç nəyim yoxdur. Səhər-səhər yenə bacımla danışıqdır. Ondan sonra sestra gəlib, bir iynə vurdu. Ay bacı, mayına vurdular, ağırlarım çoxdur, ağırlarım çoxdur. Elə ondan da xətt kəsildi, danışa bilmir. Elə həmin vaxtı bacım ölübdü. İsmayıllı rayon mərkəzi xəstəxanasından Baku TV-yə verilən məlumata görə Əhmədova Ülviyə Hacıqızı dekabrın 23-də saat 10:20-də Qeysəriyyə əməliyyatı olub. Xəstənin əməliyyatdan sonra vəziyyəti qənaət bəxş hesab edilib. Lakin dekabrın 24-də səhər saatlarında ölüm faktı qeydə alınıb. Ölüm halı ilə bağlı təbbi müvafiq komissiyası tərəfindən araşdırma aparılır. Meyit məhkəmə tibbi ekspertiza və patoloji anatomiya birliyinə təhvil verilib. Qeyd edək ki, mərhum bundan öncə təbii yollan 2 doğuş keçirib. Yeni doğulan körpənin durumu normaldır. Ədalət Əliyev adlı şəxsin meyiti elə öz avtomobilindən tapılıb. Araşdırma zamanı məlum olub ki, ölümdən öncə mərhuma xüsusi amansızlıqla işgəncələr verilib. Taksi fəaliyyəti ilə məşğul olan şəxsi kim və nəyə görə öldürüb? 4 il öncə baş verən cinayətin təfərrüatlarını təqdim edirik. 2019-cu il iyunun 7-sində Qaraçuxur qəsəbəsində Bakı şəhər sakini Ədalət Əliyevin üzərində zorakılıq əlamətləri olan meyti idarə etdiyi avtomobildə tapılıb. Araşdırma zamanı mərhumun fərdi qaydada taksi fəaliyyəti ilə məşğul olması məlum olub. Əməliyyat axtarış tədbirləri zamanı qətli törətməkdə şübhəli bilinən Emin Cəfərzadə, Azər Mustafayev və Anar Ağabalayev saxlanılıblar. İstintaqla müəyyən edilib ki, Anar Ağabalayev tanışları Emin Cəfərzadə və Azər Mustafayevlə birlikdə iyunun 6-sında saat 17 radələrində Yeni Günəş qəsəbəsində yerləşən kafedə narkotik vasitə istifadə etmək qərarına gəliblər. Ədalət Əliyevdə narkotik maddə olduğunu düşündüklərindən Azər Mustafayev ona, Emin Cəfərzadə isə ümumi tanışları olan Rinad İsmailova zəng vurub. Kafeyə tanışı Musa Soltanovla gələn Ədalət Əliyev üzərində metamfetamin olmadığını və ümumiyyətlə narkotik vasitələrin satışı ilə məşğul olmadığını deyib. Buna baxmayaraq Ədalət Əliyevdə 1 kilogram metamfetamin olduğunu bildirməklə bunu onlara verməsini tələb ediblər. Həmin ərəfədə kafeyə onların dəvəti ilə tanışdı Əyyub Cabbarov və Tərlan Məmmədov da gəliblər. Üzünə yumruqla zərbələr vuraraq Ədalət Əliyevin üzərində olan 11 manat pulu və arvadı Vüsalə Paşayevaya məxsus bank kartını ələ keçiriblər. Aralarındakı razılığa əsasən onları oğurlayıb Anar Ağabalayevin yaşadığı ünvanı aparıb. Orada saxlamağı qərarlaşdırıblar. Ədalət Əliyevi özünə məxsus avtomobilin arxa oturacağına əyləşdiriblər. Azər Mustafayev qabaq oturacaqda oturaraq Musa Soltanova sükan arxasına keçməsini bildirib. Emin Cəfərzadə və Əyyub Cabbarov Tərlan Məmmədovun idarə etdiyi digər avtomobillə onların arxasınca gəlib. Buzovnada yerləşən evə çatandan sonra girovlardan küllü miqdarda narkotik vasitəni gizlətdiyi yeri demələrini tələb ediblər. Ədalət Əliyev onda narkotik maddə, Musa Soltanov isə bu barədə ümumiyyətlə məlumatının olmamasını bildirmələrinə baxmayaraq, Anar Ağabalayev, Azər Mustafayev və Emin Cəfərzadə axşam saat 21 radələrindən başlayaraq iyunun 7-si səhər saat 4-ə qədər Ədalət Əliyevin bədəninin müxtəlif nahiyələrinə yumruq, təpik və kəmərlə zərbələr endiriblər. Azər Mustafayev Tərlan Məmmədovun tapıb gətirdiyi məftili elektrik xəttinə qoşub topuq nahiyəsinə toxundurmaqla, Emin Cəfərzadə isə bıçağı alışqanla qızdırıb ayağının alt hissəsinə basmaqla müstəsna dərəcədə rəhimsizliklə Ədalət Əliyevi qəsdən öldürüblər. Eyni zamanda Musa Soltanova yumruq və təpiklə müxtəlif dərəcəli bədən xəsarətləri yetirməklə onu qanunsuz azadlıqdan məhrum ediblər. Məhkəmə iclasında Anar Ağabalayev, Azər Mustafayev, Emin Cəfərzadə, Rinad İsmailov, Əyyub Cabbarov, Tərlan Məmmədov ittiham üzrə özlərini təqsirli bilməyiblər. Bakı Ağır Cinayətlər Məhkəməsinin hökmü ilə Emin Cəfərzadə 19 il, Anar Ağabalayev və Azər Mustafayev 18 il, Rinad İsmailov, Əyyub Cabbarov və Tərlan Məmmədov 12 il müddətinə azadlıqdan məhrum olunublar. Müzik
Mingəçevir məktəblilərinin bu soyuq qış günlərində elektrik qızdırıcıların ümidinə qaldığı ilə bağlı xəbəri vermişdik. Söhbət şəhərdəki 20 nömrəli məktəbdən gedir. Problemi işıqlandırdıqdan sonra artıq məsələ öz həllini tapıb. Sosial şəbəkələrdə Mingəçevir şəhərində yerləşən 20 sayılı orta məktəbdə istiliyin olmaması, şagirdlərin məcburiyyətdən məktəbli formasında deyil, qış üst geyimində əyləşdiyi görüntülər yayılmışdı. Dekabrın 24-də Baku TV-də söz gedən məktəbdə mövcud problemlə bağlı xəbər vermişdik. Valideynlər belə vəziyyətdə uşaqlarının xəstələndiyini, təhsildən geri qaldıqlarını bildirmişdilər. Dekabrın 25-də Mərkəzi Aran Regional Təhsil İdarəsinin əməkdaşları 20 sayılı orta məktəbdə olub. Cari tədris ilinin payız qış mövsümü başlamamışdan öncə məktəbin istilik sisteminə, ümumilikdə qazanxanasına baxış keçirilmiş və mövcud baş verə biləcək problemlər aradan qaldırılmış və mövsümə hazırlıq prosesləri tamamlanmışdır. Lakin ötən günlərdə müəssisədə su xəttində sızmaların baş verməsi, daha sonra elektrik sistemində transformatorun partlaması nəticəsində müəssisənin istilik sisteminin verilməsində müəyyən fasilələr yaranmışdır. Həmin görüntülərdə danışan müəllimə mənəm. Bu gün artıq bizim istilik sistemimiz tam bərpa olunubdur. Bir müəllimə olaraq çox şadam, çox xoşbəxtəm və bundan ötürü də təşəkkür edirəm və inanıram ki, bu istilik sistemimiz daim olaraq həmişə yəni öz yerində olacaq. Burada problem sahə daxili xəttin korroziyaya uğraması səbəbindən partlamışdı, su itkisi yaranmışdı. 20 sayılı orta məktəbdə yaranan çətinliyin aradan qaldırılması üçün mütəxəssislər təhsil müəssisəsinə cəlb edilib və problem həll olunub. 120 min manat arası qiymətlər. Bu, hansısa zinət əşyalarının deyil, bazarda balığın satış dəyəridir. Bəli, bayram qabağı artan qiymətlər bu məhsuldan da yan keçməyib. Mövcud vəziyyətə həm alıcı, həm də satıcıların münasibətini öyrəndik. İzləyək. Bayram balığı 2 manata deyib, bunların biri 9 manata, bunların biri 14-ə, 13-ə verərə. Asatrindir, sonra farelli, boblo olur, kütüm olur. Xəşəm olur. Bu həmin balıqdır ki, vaxtında bu mərkəzi komitəyə zəng edib çıxıb, asətirin. Bu balığın özü də gedib çıxıb, kürüsü də. Bunu özüm hazırlaşım. Tamıdakı öz yerində, dadı da öz yerində. Balıq və balıq məhsulları bayram süfrələrinin əvvəlsiz təamlarından hesab olunur. Yeni il qabağı bir çox məhsullar kimi balığın qiymətində də bahalaşma müşahidə olunur. Qabaq olurdu 10 dəfə, indi olur 1 dənə. Böyük balıqlar idi də. Onlar var idi. İndi yoxdur, tükənib. Dəngildi, az ret qaldı bax. İndi xırda balıqdır. Axçalı balıq deyirik biz. Bayram qabağıdır, məsələn, o kəsibin gücü çatmır almağa. Alıcı yoxdur, pul var. Cəmaat göl balığına önəm verir də, alır. Cəmaat məcburdur, ucuzdur, gəlib göl balığı alırlar. Saxlama da, saxlama balığı. Satıcıların sözlərinə görə, hazırda daha çox alınan kütün balığının kilosu 15-20 manata satılır. İlan balığının bir ədədi 2-3 manat, farelin kilosu 10-15 manat. Qızıl balığın qiyməti isə növünə görə 40-60 manat arasında dəyişir. Vaxtıyla balı bəyərli Nazlıda kabinetinə, Moskvaya gedib, ekranı Pramoz Samolet'dan hara gedirdi, Mərkəz Komitəyə gedirdi. 1976-cı ildən balıqçılıqla məşğulam. O dövrdə olan balıqlar, onda biz ovlurduq nərə cinsi balıqlar. Məsələn, qızıl balıq çox idi. Amma bu günləri, məsələn, suyun səviyyəsi də, xəzərin səviyyəsi qalxanda balıq özü də bol idi. Çünki balığın bazası, yem bazası çox idi. Bu günləri gördüyünüz bütün bu kəndin görünən hissələri su basmış ərazilər idi. Amma bu gün quruyub. Su dəniz səviyyəsi mən elə zənn edirəm ki, 2 metrə qədər su aşağı inib. Ona görə də balığın yem bazaları hamısı qaldı quruda. Daxili su hövzələrində tutulur balıqlar. Kanallarda mı, göl məsələrdə mi, ya suyunu yetişdirmələrdə mi? O balıqlarda bahalaşır. Amma dəniz balığı, məsələn, tutulanda, bol olanda qiymətlər də aşağı olur, sərfəl olur. Amma az olanda görsən qiymətlər də qalır. Bir vaxtlar balığı ilə məşhur olan Neftçalada nərə balığının 1 kilosunun qiyməti 120 manatdan baha satılır. Qıt olan bu məhsulun kürüsünün qiyməti isə 1000 manatdan aşağı olmadığı bildirilir. Ötən illərlə müqayisədə bazarda qiymətlərin bahalaşması və alıcı qıtlığı yaşansa da, satıcılar ümid edirlər ki, bayram qabağı canlanma müşahidə olunacaq. Bəli, balığı yeməsəydə olar əsas odur süfrələrimizdən ruzi və bərəkət əskik olmasın. Belə dəyərli izləyicilərimiz, hələlik sizə çatdıracaqlarımız bunlar idi.
Siz isə gördüyünüz və sizi narahat edən məsələlərlə bağlı qaynar xəttimizə müraciət etməyi unutmayın. Daim yenilənən xəbərlərimizi isə sosial şəbəkə hesablarımızdan da izləyə bilərsiniz. Diqqətinizə görə təşəkkür edirik. Sağ olun, sağlıqla qalın.